Avropa İttifaqı mart ayında 26 min miqrantın Yunanistana keçdiyini bildirir. Bu göstərici fevral ayının yarısı ilə müqayisədə 2 dəfə azdır. Avropa İttifaqı Türkiyə ilə razılığın həyata tətbiqinin artıq nəticələr verdiyini bildirir. Heç bir iş görülməsəydi, Yunanistan nəhəng bir qaçqın düşərgəsinə çevriləcəkdi. Bu, həll edilməli məsələ idi. That is what we needed to solve. Türkiyə Avropanın irəli sürdüyü bütün şərtlərə əməl edəcəyinə vəd verərək, vizasız səyahət rejiminin müzakirə mövzusu olmadığını bildirib. Lakin Almanya təhlilçilərini Türkiyə kürdlərinin Avropadan sığınacaq almaq imkanlarının aradan qaldırılacağı narahat edir. Regents Universitetindən İbrahim Sirkəçinin bildirdiyinə görə, PKK və Türkiyə hökuməti arasında münaqişə bu narahatlıqları daha da artırıb. Türkiyənin kürd vətəndaşları Avropaya sığınacaq üçün müraciət etdikdə yox cavab alacaqlar. Bu, çox tez bir rədd cavabı olacaq. Bu məsələ artıq uzun zamandır problemdir. Brüsseldə isə sağ cinah qanunvericiləri miqrasiya qorxularından bəhrələnsə də, digərləri insan haqlarının vəziyyətinə görə Türkiyə ilə razılığı rədd edəcəkləri ilə hədələyib. Amnesty International Ankaranı yüzlərlə qaçqını Suriyaya geri qaytarmaqda günahlandırıb. Just as it's illegal for Turkey to be Türkiyənin qaçqınları münaqişə zonasına qaytarması qanunlara ziddir. Avropa İttifaqının qaçqınları onları qovan ölkəyə göndərməsi də qeyri-qanunidir. Back to a country that's sending them on. Söhbət təkcə qaçqınların hüquqlarından getmir. Tənqidçilər fundamental hüquqların təhlükədə olduğunu bildirir. 2014-cü ildən bəri Prezident Rəcəb Təyyib Ərdoğanın tənqid iddiamı ilə 1800 məhkəmə işi açılıb. Nobel mükafatı laureatı Orhan Pamuk. This is about only silencing. Siyasi müxalifət boğulur, insanlar qorxudulur. Bu da hökumətin tənqidçilərini susturmaq üçündür. Country so that no one criticizes the government. It's all about that. Sirkəçi Avropanın əməllərinin mənəvi üstünlük iddialarını heçə endirdiyini deyir. Abandoning a huge population who are in need of humanitarian protection. Humanitar müdafiəyə ehtiyacı olan çoxsaylı insan diqqətsiz qalıb. Onlara yardım etməyə əvəzinə Avropa Türkiyəyə pul ödəyib qaçqınların qarşısını almağa, sərhədlərini bağlı saxlamağa çalışır. Avropa burada uduzur. Shutdown. And that is what Europe is losing. Avropa bir qapını bağladıqca digərləri açılır. Son həftələr Liviyadan on minlərlə insan İtaliyaya üz tutub. Yay mövsümündə dənizlər sakitləşdikcə daha artıq miqrantın Avropaya axını gözlənilir. Vaşinqtondan Sevda Əliyeva, Amerikanın səsi.